Xarici İşlər Naziri Ceyhun Bayramov Polşanın Łód şəhərinə keçirilən ATƏT-in Xarici İşlər Nazirləri Şurasının 29-cu iclasında iştirakı çərçivəsində Avropa İttifaqı Komissiyasının vitse-prezidenti Jozef Borrell ilə görüşüb. Bu barədə Xarici İşlər Nazirinə məlumat verilib. Görüş zamanı Azərbaycan və Avropa İttifaqı arasında müxtəlif sahələrdə əməkdaşlıq məsələləri, münasibətlərin gələcək perspektivləri, hətta enerji sektoru sahəsində əldə edilmiş razılıqların icrası müzakirə olunub. Azərbaycan və Ermənistan arasındakı normallaşma prosesinin irəlilədilməsi istiqamətində səylər və Avropa İttifaqının rolu barədə fikir mübadiləsi aparılıb. Ermənistanın proses çərçivəsində maneələr törətdiyi, liderlər səviyyəsində əldə olunan razılıqlar üzrə öhdəliklərdən boyun qaçırdığı, danışıqlar prosesi barədə yanlış təəsurat yaratdığı diqqətə çatdırılıb. Nazir həmçinin işğaldan azad olunmuş ərazilərdə mövcud mina təhlükəsinə bir daha diqqət yönəldilib. İoasef Porrel öz növbəsində Azərbaycan və Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlıq münasibətlərinin böyük inkişaf potensialının olduğunu qeyd edib. Avropa İttifaqının normallaşma prosesi üzrə səylərə dəstəyini davam etdirmək niyyətində olduğunu bildirib. Tərəflər görüşdə qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə edib.